Salam hörmətli tamaşaçılar. Hamınızı ilk növbədə Zəngilanın işğaldan azad olunmasının 4-cü ili, indi artıq Zəngilan şəhəri günü münasibətilə təbrik edirəm. Zəngilan şəhəri və ətraf əraziləri işğaldan azad olunmuşdur. Hal-hazırda Azərbaycan bayrağı dalğalanmaqdadır. Yaşasın Azərbaycan! Zəngilan bizimdir, Qarabağ bizimdir. Əziz xalqım, əziz Zəngilanlılar, Füzulilər, Xocavəndlilər, Cəbrayıllar və digər işğal edilmiş rayonların sakinləri, biz öz missiyamızı yerinə yetiririk. Doğrudan da Azərbaycanın ən gözəl yerlərindən biridir və məqsədimiz də odur ki, Zəngilanı indi yenidən quraq. Çünki köhnə Zəngilandan bir şey qalmadı. Siz indi görürsünüz, mənfur düşmən demək olar ki, bütün binaları dağıtmışdı. Bir neçə bina qaldı, haradakı orada hərbiçilər yerləşirdi. Qalan bütün binaları, bütün kəndlərin binalarını dağıtmışdı. Azərbaycan xalqının qələbəsidir, çünki xalqımız bu işğal dövründə əyilmədi, vəziyyətlə barışmadı. Öz doğma torpaqlarını unutmadı. Hətta bu torpaqları görməyən gənclər, onlar da bu torpaqların azad edilməsi eşqi ilə yaşamışlar və ölümə gedən də məhz onlar birinci sırada gedən məhz uşaqlar idi ki, işğaldan sonra dünyaya gəldilər və bəlkə də işğal dövründə onların 5-10 yaşı var idi. Yəni, bunu göstərir ki, xalqımız bu müqəddəs zəfər gününü gözləyirdi və bütün çətinliklərə baxmayaraq, bütün əzab, əziyyətlərə baxmayaraq bugünü gözləyirdi və inanırdı ki, bugün gələcək. Və biz də sadəcə olaraq bütün xalqımızı səfərbər etmək üçün və gəncləri vətənpərvəri ruhunda tərbiyə etmək üçün səhərlər göstərdik. Prezident İlham Əliyev bizi heç nəyi unutmamağa çağırır. Bu isə o deməkdir ki, biz məsələn Zəngilanın işğaldan azad olunmasından Neftçi futbol klubunun Ermənistanın Punik komandası üzərində qələbə qazanmasından danışdığımız tək bəhs eləməyək. O dəhşətli, ağır, qadınların dırnaqları ilə yanaqlarını səngər kimi qazaraq keçdiyi günləri, uşaqların, qocaların əsir düşməməkdən ötürü ən ağla sığmaz addımlar atdığı, özün hətta Araz çayına vurduğu uşaqları vətənin böyük fəlakəti kimi yadımıza saxlamalı, heç vaxt unutmamalıyıq. 1993-cü ildə Zəngilan sakinləri Ali Başkomandandan daha heç nə gözləmirdilər. Çünki Ali Başkomandan Elçi bəy onları hələ yayda tək qoyub, kələkiyə qaçmış ya da uçub getmişdi. Qalan
Qardaşlar və bacılar, balalar, qızlar, oğullar, analar və atalar, gəlin, qələbə xoşbəxtliyinə adət eləməyik. Ən azı 30 il hər gün sevinək, heç olmasa işğalda qaldığımız qədər. Sonra adət eləməyə başlayarıq bəxtəvərliyimizə. Zəngilan havalimanına sevinək əlbəttə. Biz Zəngilanın azad olunmasını düz 27 il gözləmişik. Baxın, bu əli çəlikli insanımızın köçkünlüyə doğru atdığı adımları onu saat əqrəbinə necə doğuşadır. Diqqətlə baxın. İndi isə oktyabr ayının 18-ni, dövlət müstəqilliyinin bərpa edildiyi günü xatırlayaq. Böyük gündür. Hamınızı təbrik edirəm. Hər bir vətəndaşımıza dövlət müstəqilliyi naminə hüququndan keçən əsgər olmaq arzulayıram. Çünki himnimiz belə buyurur. Hüququndan keçən əsgər hərə bir qəhrəman oldu. Deməli, Azərbaycan hər birimizin hüququndan artıq olmalıdır. Bütün hüquqlardan, vətən hüququnun başlıcı olduğu yerdə bütün digər haqlar, hüquqlar arxa plana keçir. Bəli, bu günlərdə qeyd etdiyimiz 18 oktyabr böyük bir gündür. Amma bir neçə gün sonra, oktyabr ayının 24-də başqa bir mühüm tarixdir. Mənə görə o gün müasir Azərbaycan dövlətinin təməl olaylarından birinin 32-ci ili tamam olacaq. Dövlət müstəqilliyinin bərpasından danışanda mütləq o günü də xatırlatmalıyıq. Elə ona görə də istərdim ki, bu yerdə Real TV-nin istehsalı olan və Dövlət belə quruldu filmindən bir parçaya məhz 24 oktyabrda Naxçıvanda baş verən o hadisədən bəhs edən hissəyə baxaq. Və yadımıza salaq ki, özünü demokratik adlandıran AXC müsavat iqtidarı Naxçıvanda hakimiyyəti necə devirmək istəyirdi. Bura Naxçıvan Ali Məclisinin qarşısıdır. İndi sakit olan bu yerdə bir zamanlar fasiləsiz mitinglərin getdiyini, xalqın böyük coşqu ilə öz liderinə dəstək verdiyini xatırlayıram. Heydər Əliyevin xalqın tam etibarına söykənən hakimiyyətini devirməyə, öz məsuliyyətsiz idarə üsulunu Naxçıvana müncər etməyə çalışanların növbəti addımı elə bu təşəbbüskar tərəfin naqdan ilə nəticələndi. Naxçıvan əhalisi Heydər Əliyevi Ali Məclisin binasının içində ətdən çəkdiyi divarla müdafiə elədi. Xalq və Xaliq eyni köklü söz kimi Əliyevi hifz eləyirdi. Bax orada Ali Məclisin qarşısında toplaşan insanlar Heydər Əliyevi göz bəbəyi kimi qoruyacaqlarına and içirdilər. Bakıda 1992-ci ilin may ayında Dövlət televiziyasını ələ keçirməklə dişində şirə qalmışlar, indi də Naxçıvan televiziyasını ələ keçirməyə cəhd edirdilər. Bax, bu binanın ətrafından hücumçuları demək olar ki, çomaqla qovdular. Bugün Rəzi Vostakində bütün Naxçıvan xalqına müraciət edib, dəyanmış vəziyyət haqqında bir neçik yazılır, sözlük. Oktyabr ayının 24-də Naxçıvan İstihbarat Respublikasının həyatında dəhşətli bir hadisə baş vermişdir. Günortadan sonra Naxçıvan Xalq Cəbhəsinin qanunsuz saxlanan silahlı dəstələri təxminən 200 nəfərə qədər avtomatla silahlanmış Xalq Cəbhəsinin silahlı dəstələrinin üzvü beləliklə, onlar bu qanunlarla konstitusiyasız hərəkətləri ilə Naxçıvanda təxribat aparıb, dövlət çevrilişi aparmağa çalışmışlar. Onu sədaqətlə qoruyanlar əslində Azərbaycanın gələcək dövlətini, dövlətçiliyini yaradır, qoruyurdular. Heydər Əliyev məntiqi, müdrikliyi, mərd Naxçıvan əhalisi ilə birgə etimadlılığı hesabına
mərkəzi hakimiyyətin qərəzli planlarını pozmağı bacardı. Ən acınacaqlısı isə budur ki, təsadüfi hakimiyyət bu hadisələri Ermənistanın Naxçıvanı atəş altında saxladığı bir zamanda törədi. Hə, 1992-ci ilin oktyabr ayının 24-də AXC müsabat cütlüyü Azərbaycanın yeganə sabit və təhlükəsiz bölgəsi olan Naxçıvan Muxtar Respublikasına azadlıq dedikləri əslində azınlıq kimi başa düşdüklərini gətirmək istəmişdilər. Heydər Əliyev Naxçıvanı, Naxçıvanlıları, gələcəkdən baxanda isə bütün Azərbaycanı qoruduğu kimi, Naxçıvanda onun cəmatı da bütün Azərbaycanın əvəzinə Heydər Əliyevi qorudu. Və elə buradan da yenidən bayaq qaldığımız yerə Azərbaycanda dövlət müstəqiliyinin bərpa prosesini keçirəm. Baxdığınız bu kadrlar 1991-ci ilin 18 oktyabrına Azərbaycan parlamentinin konstitusiya aktına düzəliş etdiyi həmin o tarixi iclasa aiddir. Kiçik bir parçasını eşidəcəyiniz müsahibə Demokratik Blok adlanan qüvvələrin yəqin ki, yalnız bir nümayəndəsinin yox, o düşərgənin ovqat etibarı ilə məsuliyyət hissindən məhrum olmayanların hamısının fikrini ifadə edir. Bu bir növ elan olunmuş müstəqillik hələli həyata keçirilə bilməyən, amma ancaq həyata keçirmək üçün atılan ilk addımdır. Ən çətini də elə buydu. İlk addımın ardını gətirmək. Qarşıdan ağır imtihan illəri gəlirdi. Əsl dövlət müstəqilliyinə nail olmaq lazım idi. Çünki Sovet İttifaqının gerçək, faktiki və hüquqi sonuna 1991-ci ilin dekabr ayının 25-nə hələ 1 ay 7 gün qalırdı. Və əsl həqiqətdə dövlət müstəqilliyinə keçid 1920-ci ilin aprel ayından mövcud olmuş 2-ci Respublikaya, müstəqil olmayan, Moskvadan asılı olan idarə üsuluna məhz o gün xitam veriləcəkdi. Mixail Qarbaçovun Sovet İttifaqının rəhbəri postundan istifası ilə. Я прекращаю свою деятельность на посту президента СССР. Вәссалам. Deməli, Azərbaycanın dövlət müstəqilliyinə gerçəkdən qədəm qoyma prosesinin əvvəli 1991-ci ilin 18 oktyabrına yox, 25 dekabrına düşəcəkdi. Mən hətta burada Azərbaycanda həmin il 29 dekabrda keçirilən referendumu da mühüm hesab eləməyə bilərəm. Çünki o referendumla Azərbaycan Sovet İttifaqının tərkibindən çıxmalı idi. Amma hansı Sovet İttifaqının? Axı 4 gün əvvəl o artıq tarixə qovuşmuşdu. Beləliklə, oktyabr 18-dən etibarən Azərbaycana 2-ci Respublikadan sonraki 3-cü Respublikanın ərəfəsi daxil olmağa başlayacaqdı. Bu dövr qarışıqlıqlar, özbaşınalıqlar, siyasi mülki pintiliklər, vətəndaş müharibəsini aparıb çıxaran başı pozuluqlar çağı olacaqdı. İndi bizim soyuqqanlı, sakit bir şəkildə sadəcə məşəqqət, əzab, məhrumiyyət, ağır vaxtlar kimi bir neçə ifadəyə sığışdıra bildiyimiz vəziyyət əslində milyonlarla insanın, bütöv bir xalqın həyatının 10 illiklərini aparacaq, uşaqlığının, gəncliyinin, səadətinin ləğv edilməsinin bahisi olacaqdır. İkinci Respublika dağılandan sonra yerdə qalan Azərbaycan ta 1993-cü il iyun ayının 15-nədək Parakəndə avtopilot rejimdə var olacaqdır. Ərazi və əhali fraqmentlərinin kör təbii birliyi tək, xalq hərəkatının dalğalarında hakimiyyətə iddia edənlər ya səriştəsizlikdən, ya məsuliyyətsizlikdən, ya sadəcə tamahlarına güc gələ bilmədiklərindən Azərbaycanın süqutuna səbəb olurdular. Əlbəttə, ən yeni tariximizdə Milli Azadlıq Hərəkatı da olmuşdu. Xalq da ayağa qalxmışdı. Bu reallığı heç kim inkar eləmir. Həqiqətən də o zamanın ağıllı insanları, ziyalıları, səmimi Azərbaycan sevərlər meydanda öz sözlərini deyirdilər. Cəmiyyətə dürüst yol göstərirdilər. Amma populistlər hər zaman və hər yerdə olduğu kimi o vaxt və Azərbaycanda da daha populyar idilər. Kütlə ağıllı və müdriklərin yox, bəsit beyinlərin dalıcı gedirdi. Məhz o dırnaqçı liderlərin sayəsində müdrik qərarlar verilmirdi. Ağıllı tövsiyələr rədd edilirdi. Dağıntılar və başı pozuqluqlar Azərbaycanı uçuruma sürükləyirdi. Hörmətli tamaşaçılar, adətən mən ən yeni tariximizdə misallar çəkir, şahidi, sallaməkçisi olduğum hadisələr barədə faktlarla danışıram. Vaxtaşırı nümayiş etdirdiyimiz tarixi kadrlar isə
arxiv təsvirlərinin əlçatmazlığı səbəbindən böyük çətinlikləri hesabına əldə edirik. Amma buna baxmayaraq çalışırıq. Əsas məqsədimiz də ilk növbədə yeni yetmələrimizi, gənclərimizi son 30 illə bağlı doğru məlumatlara şahid eləməkdir. İstəyirik ki, yeni nəsil yalançı qəhrəmanlara allanmasın. Ən yeni tarixi hər kəsin öz xeyrinə dəyişə bildiyi Wikipediyadan yox, Real Televiziyasının, Azərbaycan Dövlət Televiziyasının təqdim etdiyi arxiv kadrlarını öyrənsinlər. Mərkəzi kitabxanamıza getsinlər, qəzet oxusunlar. O dövrün havasını, nəfəsini hiss eləsinlər. Tarixə əlləri ilə, gözləri ilə toxunsunlar. Məsələn, Ulu Öndər Heydər Əliyevə həsr etdiyimiz, tez-tez nümayiş etdirdiyimiz və dövlət belə qurulu sənədli filmimiz də faktlar və yalnız faktlar əsasında hazırlanıb. Tariximizin etibarlı mənbələrə istinad təqdimatını bundan sonra da davam etdirəcəyik. Çünki dövlət müstəqilliyimizin bərpa edilməsi bir fakt olaraq bizim nəslin gözü qabağında baş verib. Bəli, dövlət müstəqilliyinə gedən yol şərəf, fədakarlıq, mübarizə, ölüm, dirim yolu olub. 1990-cı ilin 20 yanvarından keçmişik. Dövlət müstəqilliyinə gedən yolda Azərbaycan xalqı Qarabağ müharibəsində 10 minlərlə şəhid verib. Təbii ki, əzəmətli, güclü xalqın müqaviməti, mübarizə əzmi olmasaydı, Azərbaycan müstəqil olmayacaqdı. Amma baxın, Milli Azadlıq Hərəkatından istifadə edən fürsətçilər hakimiyyəti zəbt eləmək üçün eylədilər. Demokratiyanı gözdən saldılar. İnsan hüquqlarını, insan azadlıqlarını gözdən saldılar. Gah bayaq göstərdiyimiz kimi Heydər Əliyevin üzərinə getdilər. Gah elan etdilər ki, iki atom bombamız var. Biri məndə, biri də Daxili İşlər Nazirində. Lazım gəlsə, Ermənistana atarıq deyə. Xalqın gözü bağlı inamından, poeziya buketi, nəğmə çələngi ovqatından istifadə edənlər, müstəqil olaq, torpağımızın üstü, nə bilim, neçə santimetr qızılla örtüləcək deyə xırd etdiklərini altdan-altdan, oğrun-oğrun öz sərvətlərinə, var dövlətinə çevirdilər. Respublikada rüşvət baş götürüb gedir. Talan gedir. Bunun da Nizami demiş ki, əgər oğurlanan maldan xəbər yoxdursa, demək o gözətçinin orada əli var. Demək burada milis orqanıdır, prokuror orqanıdır və bir də məhkəmə orqanıdır. Demək burada oturan orqanların əli var. Bunu nəyinə izah edərsiniz? Bax, burada, baxanımız burada. Bunu nə ilə izah edə bilərsiniz və mən nəcə verərsiniz buradakı? Sabah ben cəmatı deyəcək cəmat, bu nədir? Demirlər dövlət qurursunuz, qururum. Demirlər kadrlarınız deyirik, budur, burada oturur, bax, bu bəylərdir, bu xanımlardır, bu yaxşı kişilərdir. Və bu ölkə niyə dağdala bala? Ben niyə, bax, burada oturan, sizin içinizdə, içərizdə oturanlar deyirlər ki, əşi, komünistlərin vaxtında dədələrinə rəhmət. Rüşvət bir belə deyildi, valla. Bax, burada özünüzdə içərizdə varmışsınız, hamınız deyirsiniz. Bu, bax, bunu mənə izah eləyin, görün bunun səbəbini. Tapaq ki, sabah biz qəzetdə də ya da xalq açıq qabağında dəyəcək xalq. Bax, bunun səbəbi buydur. Mən bunun səbəbini izah eləyə bilmirəm siz. Xayr şəhərin o suala bura çıxanların çoxsu cavab versin. Kim danışırış onu səhərləyə, burada rəhbərlər cavab versin. Kömür çıxana dağıdır. Xarici iqtisadi əlaqələrdən dağılır. Nə bilim, benzin nev satılır, yanacaq satılır, respublikadan dağıdırır. O günə bu respublika gəlib çatıb ki, bax burada oturan bəylərin və xanımların və mənim hesabımı, o günə gəlib ki, Azərbaycanın bəzi yerlərində, rayonlarında bezi tapılmır, amma Ermənistan Azərbaycan bezini aparılır, satılır, özləb külü pulla. Bunu adi vətəndaş bilir. Biz hamımızda deyirik ki, belə sonra deyir ki, bu hökumət nə vaxt dağılacaq, canını qurtarsın. Çoxsa burada oturanların bəziləri deyirlər ki, bunlar bir yığılsaydı canını qurtarardı, xalq cəhəfəsindən, laf cəhəfəsindən. Bunları izah edəyin. Bax, bu budur. Bax, bu, cəmiyyətin bugünkü bəlasıdır və bugünkü hüquq mühafizə orqanları buna cavab verməlidir. Getməyəcək. Heç kim bunu axıra kimi yeməyəcək. Gənc nəslin Wikipediyadan tanıdıqlarını biz əyri əllərindən, yalanlarından, talanlarından tanıyırıq. Elə ona görə də təkrar-təkrar, o cümlədən dövlət müstəqilliyinin bərpa olunmasını qeyd etdiyimiz həftədə xüsusilə deyirik ki, Elçi bəyin sağ əli olmuş, bugünkü qara güruhun belə təhrikçilərinin sırtıq maçalığına inanmasınlar.
Çünki ölkə miqyasında aparılan talançılığın əsas sahələri o zaman məhz bu boşboğazın beyninin qatdığını ağzına dağıdan həpəndin kurasiyasında idi. Bu hələ onun etiraf elədikləridir. Özəlləşdirmə adı altında hələ rəsmi özəlləşdirmə başlamamış, qeyri-qanuni yolla dövlət əmlakının özəlləşdirmə adı ilə mənimsənilməsi prosesi kütləvi şəkildə gedir. Yəni, mən xüsusilə nəzərdə tuturam, zavodların, müəssisələrin, əsas istehsal fondlarının, zavod və müəssisələrin yanında yaradılmış kiçik müəssisələr, dövlət kiçik müəssisələri vasitəsilə dövriyyədən çıxarılması və mənimsənilməsini, xüsusilə qeyd eləmək istəyirəm, Respublikada kütləvi hal almış xidməti maşınların özəlləşdirilməsini, Respublikada 3000-dən artıq xidməti maşın özəlləşdirilib. Hörmətli tamaşaçılar, bu çıxışı, bu primitiv, bəsit qafalını mən yalnız ona görə göstərirəm ki, siz də yadınıza salasınız. Xüsusilə sosial şəbəkələrdən informasiya toplayan, faydasız qazıntılar içindələşən yeni nəslinizə onların idarəçiliyi altında yaşadığınız qara yuruq dövrünü siz də izah edəsiniz. Cinayəti bilib xəbər verməməyin özü də cinayətdir. Ona görə də başa salasınız ki, bu və bunun kimi təsadüfi şəxslərin bir dəfə səhvən xalqın öz başına bəla gətirdiyi qüvvələrin yalanlarına inanmasınlar. Təkrar edirəm. Dövlət müstəqilliyi uğrunda mübarizə gedib. Müstəqilliyin qazanılmasında xalqın müstəsna rolu olub, amma qara yuruq təhrikçiləri ilk növbədə axı məhz o xidməti xalqın əlindən qaparaq öz əməli kimi təqdim etmələri ilə təhlükəlidir. Onlar özlərinin xalq hərəkatının mülkiyyətçisi sahibi kimi aparmaqla xalqın o nəhəng proseslərə müəlliflik hüququnu uğurlamış olurlar. Unutmayaq, unutturmayaq ki, məhz bu qüvvələr Milli Azadlıq Hərəkatının nailiyyətlərini dövlət çevrilişlərinə sərf eləmişdilər. Hə, xalqın istədiyi doğrudan əsl dövlət müstəqilliyi idi. Amma məhz belə lidercilər dövlət müstəqilliyinin yox, dövlət özbaşınalığının arzusunda idilər. Azərbaycan ona görə dağılırdı. Müstəqillik dövləti yox, özbaşınalıq dövləti qurulurdu. Bu səbəbdən də hakimiyyəti ələ keçirmələrin icazəsini müxtəlif qüvvələrdən və xarici dövlətlərdən aldıqlarını gizlətmirdilər. Artıq o qəti addım atışı axıra kimi gedəcəyik. Bu məsələlər hamısı Respublika rəhbərliyi ilə də, müxtəlif qüvvələrlə də razılaşdırılıb, danışılıb, xarici dövlətlərlə də danışılıb. Bunun ardınca nələrin baş verdiyini də unutmaq olmaz. Unutmağa imkan vermək olmaz. Azərbaycanın parçalanması, 1-ci Qarabağ müharibəsi, 15 minə də şəhid versəydi itirdiyimiz torpaqlar, vətəndaş savaşı, xalqın ac-yalavac günləri, ibtidai sinif səviyyəli iqtidarın səndən və məndən Fransızdan bu millətlərlə rəhbər olmaz. Bu səviyyəyə baxmayaraq, yenə də iqtidara gəlməkdən çəkinməyən və öz içindən üzləşdiyi sabotajlar. Zid qüvvələr çoxdur. Ola bilsin ki, lap acığız gəlməsin, bu zalda oturanlar da var. Ki, bəs belə olsun, elə olsun, filan olsun. Hakimiyyəti istəməməzliyin çox şərtləri var, görürəm. Amma belə metodlardan istifadəni mən istəməzdim olsun. O siyasi xadimə, hakimiyyət uğrunda mübarizə aparana heç bir zaman ləyaqət gətirməz. Və siyasi hakimiyyətə qalib gəlsə də, oradan heç bir xeyir görməyəcək. Avtobus yoxdur. Hə, dədəsini söyək, nədəsini söyək, qaçıq. Hə, avtobus yoxdur. Bir balaca indi avtobusdan zaddan televizyon oradan buradan gətirirsən, ötürsən şəhərdəki bir balaca sakitləsin, bir balaca formalaşır, düzdür, yenə çatışmır, yenə ağırdır. Amma deyirsən ki, da buradan partlayış qutarı da istəmədilər bu partlayışın. Yenə dərsən ki, gəlsin bu işlər düzəlsin. Keçirlər çörək işinə. Bu çörək işi ilə sizin deyin, axı sizin hamınız deyin bu millətin övladlarısınız. Hansı vicdan tələb edir ki, qurban bayramında sən sabotaj eləyəsən ki, yaxşı çörək pişməsin və çörək olmasın. Bu təsvirlərdir onların təfəkküründəki müstəqil dövlətin şəkli. Və əgər söhbət dövlət müstəqilliyinə gedirsə, biz o vaxtı və o faktı mütləq 3-cü Respublikanın bünövrəsinin qoyulduğu tarixdən 1993-cü ilin iyun ayının 15-dən saymalıyıq. Ulu Öndər Heydər Əliyevin insan və ərazi dağıntılarından 3-cü Respublika formalaşdırmağa Naxçıvandan Bakıya gəlməsindən. Ərazi!
1993-cü ilin iyun ayı. Azərbaycan xalqının gözü səmaya dikəlmişdi. Onlar həm Allahdan, həm də hava yolları ilə Azərbaycanın paytaxtı Bakı şəhərinə gələ biləcək, gələcək şəxsən kömək gözləyirdilər. Qurtuluş günü olacaqdı. Millətin, dövlətin qurtuluş günü. O günləri mən çox yaxşı xatırlayıram. Heydər Əliyev təyyarədən düşdü. Və mənim ona verdiyim sualın cavabında belə də dedi. Məni Azərbaycan Prezidenti Əbu Fəzəl Kibəy dəvət edir. Çox sağ olun, təşəkkür edirəm. Onun dəvəti ilə gəlir. Dostlar, bacılar və qardaşlar, balalar, mən bir qayda olaraq peşəkarları ultra həvəskarlarla, aliləri ibtidailərlə paraleldə təqdim edirəm. Çünki dövlətçilik təfəkkürü özünü konkret tarixi proseslər fonunda daha aydın göstərir. Məsələn, bu kadrlara baxaq. Gəncədə böyük faciə baş verib. Xalq fəlakətlə üz-üzədir. Sən isə onu ağır vəziyyətdə qoyub qaçırsan. Yaxşı, qaçırsan deməyək, xətrinə deyər. Uçursan, amma axı and içmişdin. Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini vicdanla həyata keçirəcəyimə, Azərbaycan Respublikasının konstitusiyasına və qanunlarına dönmədən əməl edəcəyimə, vətənimizin suverenliyini və ərazi bütövlüyünü göz bəbəyi kimi qoruyacağıma, Azərbaycan Respublikası vətəndaşlarının hüquq və azadlığının keşiyində duracağıma, xalqın yüksək ehtimadını doğrulacağıma and içirəm. Dövlətçilik təfəkkürü özünü ən çətin hallarda nümayiş etdirdiyini davranışda göstərir. Təhlükədən qorxmamaqda, odun alovun içinə girməkdə, sən canını götürüb kələkə tələsirsən, o isə bütün həyatını götürüb Gəncəyə tələsir. Bu Gəncədə baş vermiş fəlakət münasibəti ilə şəhidlər olduğuna görə, insanlar tələfatına görə hamımıza bir Gəncə cəmaatına yox, bu bütün Azərbaycan xalqının bəlasıdır, fəlakətidir. Bütün Azərbaycan xalqına, Gəncəlilərə baş sağlığı verirəm. Həlak olanların qohum-əqrabalarına, yaxınlarına, valideynlərinə xüsusi baş sağlığı verirəm və sizi əmin etmək istəyirəm ki, mənim tərəfimdən indiyə qədər olduğu kimi bundan sonra da bütün fəaliyyətimdə həq, ədalət, düzgünlük ən yüksək prinsipdir və bu prinsiplər etibarilə də Gəncədə bu baş vermiş hadisələrin düzgün araşdırılması, onların düzgün təyin olunması və bu böyük faciəni, bu qardaş qanının tökülməsinin təşkilatçılarının, törədənlərin və onların iştirakçılarının hamısının qanun qarşısında məsuliyyətə cəlb olunması üçün əlimdən gələn eləyəcəyəm. Dövlət müstəqilliyi, yaxud müstəqil dövlət şüuruna malik lider belə deyir. Əgər hansı bir namərd gülləsi, hansı bir terrorçu gülləsi məni həyatdan götürərsə, mənim özüm də, mənim evlatlarım da müstəqil Azərbaycanın yaşaması yolunda qurban olmağa hazır. Liderin əməlləri sözlərinin sübutudur. O, sona dək öz mövqeyini, ona etibar edilmiş məqamı tərk eləmir. Vəziyyəti fədakarlıqla idarə eləyir. Bir il əvvəl imdad dilədikləri, liderin üstünə köməyə çağıranların özləri qarışıq, bir neçə mərkəzdən təşkil edilmiş qüvvələrin qiyamçı dəstəsi gəlir. Xəyallarında hətta əllərini bir-birinə sürtərək onu necə cəzalandıracaqlarını belə təsəvvür edirlər. Amma o yenilmir, o yenir. Dövlət çevrilişlərinin qarşısını almaq yollarının treyningini keçirir. Masterclass. Yenə də oktyabr, amma artıq 1994-cü ildir. Ola bilsin ki, ekran qabağında oturanlar o anların həyəcanını, riskini, təhlükəsini mənim kimi o günləri hadisənin içindən xatırlayanlar qədər duymasın. Amma mənim yaxşı yadımdadır. Ulu Öndərin televiziya vasitəsilə xalqa həyəcan dolu müraciətidir. İzdamın nəhəng dəstəyini əks etdirən, alqışların, duaların, dəstək şüarlarının yaratdığı uğultu da, o uşaq da, cənab Əliyevin bayraq kimi başı üzərinə qaldırdığı körpəyə nəzərdə tuturam. Bu dözümün, gücün, dövlət və xalq qarşısında götürülmüş məsuliyyətin özü idi. Axı o and içmişdi, ürəkdən, bütün məsuliyyəti ilə. And içirəm ki, Prezident vəzifələrini
âli maksatlar, amallar namine yerine getireceğim. Azerbaycan Respublikası'nın tam müstakilliğini, suverenliğini, arazi bütövlüğünü temin etme için elimden geleni esirgemeyeceğim. Gördüğünüz bu kadrlar ise artık çilmiş mükeddes andın emelde nümayişiydi. İndi ise Azerbaycan'a güya müstəqil dövlətçilik gətirdiyini iddia edən bəylərin, daha doğrusu dərəbəylərin mahiyyəti ilə tanış olaq. Ali Başkomandan Əli Boşkomandan çıxıb, yazıq millət, dövlətə, onun başçısına tam itaətsizlik göstərilir. Prezidenti, onun komandasının aparıcı üzvlərini istifa verməyəcəyi təqdirdə azadlıq meydanında asmaqla təhdid edirlər. Ali Başkomandan isə öz aləmində güya müdrik qərar verir. Burada yox, gedin biraz o yanda oynayın. Top məktəbin şüşəsinə deyər. Dedi ki, o ordunun 300-lü, 200-lü nədirsə, Müdafiə Nazirliyi, o tabi olmursa sənə, onun yerini dəyişdirin. Ya Gəncədən çıxsın qıraqda, ya getsin başqa yerdə olsun, getsin lap o, məsəl üçün deyək ki, Murov dağılın, getsin orada yerləşsin, vuruşsun. Könüllü kimi vuruşsun. Ey yoxdur, bizə tabi olmursa könüllü kimi vuruşsun. Və bu adamlar Ortabab korpusun qabağından düz kələkiyə qədər qaçanlar, sonradan biz Azərbaycandan Rusiya ordusunu çıxardıq deyə qürələnəcəklər. Bir hərbi hissənin təhdidi qarşısında Elçi bəy, Elçi bəy, İsa qaçanlar, məsuliyyət və cavabdehlikdən fərarilik eləyənlər. Bu tamaşanın başqa bir təlxəyi isə öz gülünc nömrəsini ifa edirdi. Heç demə qiyamçıları onların səviyyəsinə enmək istəmədiklərindən zərərsizləşdirməyiblər. Azərbaycanın dövləti elə silahlı dəstələrdən hələ ondan başqa 5 qat artığının da qarşısında dayanmağa qadirdir. Sadəcə olaraq biz hələ də tam ürəklə onların bizə qarşı apardığı səviyyədə onlara qarşı mübarizə aparmırıq. Bugün dünyada bir müstəqil dövlətlik davası gedir. Əsl müstəqil dövlətlərin müstəqilliyini şübhə altına alan, onları hər növ təhdidə məruz qoyan Qərb, asılı, vasal rejimləri nümunə kimi təlqin eləməyə çalışanda mənim yadıma məhz ötən əsrdə dəfn etdiyimiz həmin oyuncaq iqtidar düşür. Xarici dövlətlərlə də danışılıb. Xarici dövlətlərlə razılaşdırılıb. Ay sizi kərpələnlər. Əsl müstəqil dövlətin müstəqil lideri belə olur. Heç bir ölkə bizim iradəmizə təsir edə bilməz. Və bunu artıq hər kəs bilir ki, Azərbaycanla hesablaşmaq lazımdır. Azərbaycanın mövqeyini nəzərə almaq lazımdır. Və Azərbaycan özünə hörmət edən dövlətdir və hər kəsdən bu hörməti tələb edir və bunu əldə edir. Əgər kimsə Azərbaycanın milli qürurunu, bugün öz fərdi qüruru, mənliyi, anasının namusunu, bacısının isbətinin, qızının iffətinin, atasının, babasının qeyrətinin davamı hesab eləmirsə, onun özünü Azərbaycanlı hesab eləməyə haqqı yoxdur. Məsələn, biz axı yaxşı xatırlayırıq, qəsbkarlar, terrorçular, Xocalı qatilləri Azərbaycanla necə danışırdı? Neçə illər əvvəl həmkarımız Asiya Hacızadənin sualındakı ehtiyatçılıq və Robert Koçaryanın cavabındakı həyasızlıq yadımızdan çıxmamalıdır. И готова ли Армения найти в себе силы признать территориальную целостность Азербайджана? Спасибо. Что значит найти в себе силу? Готов ли Азербайджан найти в себе силу признать состоявшуюся государственность Нагорно-Карабахской республики или нет? Belə suallar və belə həyasız sırtıq cavablar bir deyil, beş deyil. Qürurun bərpası həm də o deməkdir ki, dünən həyasızcasına sualımızı aşağılayan Robert Koçaryanın oğlu bugün öz dövlətinin Ermənistanın xəritəsinə lağ eləyir. Biz onu buna məcbur eləmişik. Когда вот парень заходит в магазин, где продают карты, и говорит, пожалуйста, дайте мне карту Армении. И продавец говорит, а какого месяца карта вам нужна? Gürur odur ki, Ermənistan bugün qapı-qapı düşüb başını qoymağa diz axtarırkən, Azərbaycan özü planetin Çininə dönüb. İndi artıq ərazi bütövlüyü kimi istila, söz birləşməsi Azərbaycanın yox, yer kürəsinin qayğısıdır.
Biz bir zamanlar ərazi bütövlüyümüzün bərpasını BMT'den gözləyirdik. İndi həmin o BMT yer kürəsinin ərazi bütövlüyünü noyabr ayının 11-də Bakıda müzakirə eləyəcək. Bakı o günlər bütün yer kürəsinin paytaxtı olacaq. Planetin əsas iqlim toplantısını Azərbaycan öz Konstitusiya günü ərəfəsində qəbul eləyəcək. Bizi beynəlxalq demagogiyanın hədəfinə çevirənlər, özünü Azərbaycanda insan haqlarının, insan hüquqlarının güya təəssüb ki, şiarbitr kimi aparanlara məhz Azərbaycan öz əsas hüquq bayramını, Konstitusiya gününü dünyanın yaşamaq hüququnu müzakirə vaxtı üçün təklif eləyəcək. Bir neçə gün əvvəl, yer üzünün ən böyük toplantısının keçiriləcəyi meydanda COP29 üçün hazırlanan Olimpiya stadionunda dövlət 8 aydan artıqdır ki, planetin hər yerindən gələcək qonaqlarını qarşılamaq hazırlaşdığı yerdə olduq. Gecə gündüz bilmədən çalışır. Rahatlıq, təhlükəsizlik, faydalı fəaliyyət, vaxtın yaxşı keçilməsi üçün bütün imkanlarını səfərbər edib işləyirlər. Prezidentin köməkçisi Anar Ələkbərov və komandası COP29-un əsas arenasının az qala hər metrinin təyinatı barədə məlumat verirdi. Medianın fəaliyyəti üçün ideal şərait yaradılıb. Hər uyğun ünvanda qoyulmuş xəritələr paytaxtın əsas marşrutlarında nəqliyyatın hərəkətinin necə tənzimlənəcəyini əks etdirir. Harada yiyəcəklər, harada danışacaqlar, harada düşünəcəklər. Prezidentin tapşırıqları, onların icrası, birinci xanımın diqqətində olan məsələlər, onların icrası, tədbirin mahiyyətindən doğan şərtlərə uyğunluq, ekoloji təmiz enerjidən istifadə imkanları, elektromobillər, tədbirin maksimum sayda xarici dillərdə işıqlandırılması üçün tələb olan avadanlıqlar, bütün gözlənilməzliklər belə nəzərə alınıb. Hələ mən gözəl, təbəssümləri ilə yorğunluqlarını qapıyan, amma sanki insan gücündən də artıq gücə malik olduğunu nümayiş etdirməyə çalışan gənclərimizin fədakarlığından danışmıram. Hamısı da yaxşı bilir ki, bu saat onlar dünyanın, yer üzünün, planetin əsas iqlim tədbirinə, iqlim olimpiyasına görə cavab etdilər. Məsuliyyət öz yerində, amma eyni zamanda bu işləri həm də qalib ölkəyə xas milli qürurla görürlər. Koçaryanın oğlu yaşında olan azərbaycanlılar öz xəritəmizin ləyaqətini anlamaqla yanaşı, bütün dünyanın xəritəsini, qlobusu düşünürlər. Aydındır ki, belə mükəmməl hazırlıq növbəti kopları qəbul edəcək ölkələr üçün də əsl örnək ola bilər. Bir sözlə, Bakı öz ləyaqətinə uyğun olaraq hazırlaşır. Elə qonaqlar da eyni ilə. Kimin ləyaqəti hara qədərdir? Onunla. Bugün Azərbaycan ətrafında gedən proseslərin siyasi, geosiyasi mənada çoxlu izahı ola bilər. Amma baş verənlərə sırf mənəviyyat kontekstində yanaşmağı təklif edirəm. Mərdlik və namərdlik qarşı-qarşıyadır. Azərbaycan öz qonaqlarının pişfazına necə hazırlaşır? Planetin taleyinə məsuliyyət daşımalı olan qonaq dövlətlər Bakıya necə hazırlaşır? Həncə burada Bakıya, Azərbaycana yox. COP29-a gələn və gəlməyən prezidentlərin bəşəriyyət qarşısında məsuliyyət hissinə olan münasibət diqqətli olmalıdır. Bax, bu buzlaqlar o vaxta qədər sürətləriyəcək ki, biz yer kürəsi olaraq onların hərarətini birgə qorumayacaq. Neft-qaz ölkələrini qazıntıda günahlandırmaq, bu ad altında karbohidrogen ehtiyatlarını istehsalı və istehlakından dövlətlərin pul qazanmasına mani olmaq istəyən ABŞ başda olmaqla Qərb Gürcüstanda, Azərbaycanda, Ermənistanda qan qazıb çıxarmaq, ixtişaşlar partlatmaq niyyətindədir. Yenə də sözümüz gənclərə və yeni yetmələridir. ABŞ, Fransa, kollektiv Qərb Liviyada da, İraqda da, Suriyada da, Əfqanistanda da eyni nağılı danışırdı. Sonra da göydən üç, yox, alma düşmədi, bomba düşdü, raket düşdü, yıxılmış evlərin tavanı qoparaq düşdü. Qoydular və qaçdılar. Joe Biden idarə eləmir. Əksinə, onun kimi idarə olunan nimdaş, qırış-qırış kuklalar ona görə belə məsuliyyətsiz davranırlar. Ona görə hakimiyyətdə saxlanırlar ki, bir ayaqlarının gördü olduğu əsas üstünlükləridir. Onların bioloji saatları ilə nəinki yaxın 10 il, 5 il, heç 1 ili belə proqnozlaşdırmaq mümkün deyil. 5 il sonraya şəxsi planı olmayanlar gənclərdən, yaşı keçməmişlərdən daha təhlükəlidir. İtirməyə ömürləri demək olar ki, qalmayıb. Döyüşə qocalar getmir axı.
Qərb dünyası əlində olan bütün resurslardan Azərbaycana qarşı istifadə edir. Washington Post'dan, Ekonomist'dan, təsis etdikləri beynəlxalq təşkilatlardan, fondlardan, yer kürəsinin hər gün fəlakətə bir addımla yaxınlaşmaqda olduğu bir vaxtda, bu nəhəng gəminin batmaq təhlükəsi artdığı bir vaxtda, Qərbin ağlını itirmişləri göyərtini deşir, içinə dolmuş suyu boşaltmaq əvəzinə açılmış dəliyi böyüdürlər. Qərb bir yandan başa düşür Şivabe kimi, o bir aşba məmurudur. Öyrəşməyib ki, kimsə bu quruma qapının ya da boynunun dalını göstərə bilər. Ona görə də deyir ki, aşba üzvlərini qara siyahıya salmaq olmaz. Buna görə Azərbaycanı cəzalandırmaq lazımdır. Baxmayaraq ki, dünyanın bütün köhnə qaydalarının artıq sıradan çıxdığını özü də başa düşür. BMT baş katibinin persona non grata elan edildiyi bir dünyada yaşayırıq. Qərb Rusiyanı mislisiz sanksiyalara, blokadalara, təcridlərə məruz qoyur. Ukraynada apardığı hərbi əməliyyatlara görə. Amma eyni zamanda özü İranın hərbi siyasi rəhbərliyini məhv etməkdən ötürü hazırlanan əməliyyatı alqışlayır. Bir respublika, məsələn Azərbaycan, ona terror hücumuna göstəriş verdiyini etiraf edən hərbi cinayətkarı, qatili həbs eləyir. Вооруженные силы Арцаха, используя систему залпового огня, открыли огонь по городу Ганзак. Və Azərbaycan bu qatili, bu terror törətmiş şəxsi BMT tərəfindən tanınan ərazisində əməliyyat apararaq həbs eləyir. Amma Qərb, aşbası, Avropa İttifaqı və s. ilə onu və onun kimi başqa cinayətkarları siyasi lider adlandırır. Həbsdən dərhal azad etməyimizi istəyir. Özlərinin terrorçu hesab elədiklərini isə Haniyə kimi, Şeyx Nəsrallah kimi, Qasım Süleymani kimi, Sinvar kimi məhv eləyir. Məyər bizim ərazi bütövlüyümüz ərazi bütövlüyü deyil. Bizim qətlə yetirilənlər insan deyil. Bax, həmin bu Şivabe kimilərin Azərbaycan istədiyi arayı kimi qatillərin azad edilməsidir. Ona görə də yer kürəsinin aqibətini belə öz hikkəsinə qurban verməyə hazırdır. COP29-u siyasi demagogiya müstəvisinə çevirmək arzusundadır. Amma dediyimiz kimi, barışmağa da məhkumdur. Bu, yenə mən demək istəyirəm ki, COP29 iqlim konferansıdır. Mən ümumiyyətlə çox COP tərəfdarıyam. Hətta Pekində də olsa, yaxud Moskvada da keçirilsə, mən yenə deyəcəm ki, COP baş verməlidir. Yəni, bu təşkilatı, bu konferansı blok etmək doğru deyil. Əlbəttə ki, mən onlara da arzu etdim ki, COP29 uğurlu olsun, çünki uğurlu olsun, çünki bu vacib tədbirdir. Amma eyni zamanda bu adam həzm edə bilmir ki, təmsil etdiyi qurumun üzvlərini Azərbaycan arzu olunmaz şəxs hesab eləyib. Və bu cür ultimatum və şərtlər qoyulmamalıdır. Bunu etmək yol verilməzdir. Bir tərəfdən barışmır. Qarabağın Azərbaycan olduğunu qəbul edə bilmir. Çünki bu adam Azərbaycanın qələbəsini etiraf eləməyə məcbur olsa da, Qərbin məğlubiyyəti ilə barışmağa hazır deyil. O, Azərbaycanla Rusiyaya eyni gözlə baxdığını etiraf eləyir. Biz, məsələn, Rusiyanı aşbadan kənarlaşdıranda, ona görə ki, o Ukraynaya işğal etmiş, xalçı müharibəyə başlanmışdı. Biz onu aşbadan çıxardıq və biz təşəbbüs göstərdik. Və o zaman da Nazirlər Komitəsindən məcbur etdi ki, onlar qərarı versinlər. Bu halda isə Nazirlər Komitəsi, bu dəfə də Nazirlər Komitəsi tərəddüd edirdi. Amma 26 ölkədən siyasətçini bu cür Bakı qadağan edəndə artıq onlar da başa düşdülər ki, vəziyyət nədən ibarətdir və mən düşünmürəm ki, onlar tərəddüd edəcəklər. Amma həm də məcburdur desin, etiraf eləsin, həzm eləsin. Mən demişəm, bir daha demək istəyirəm. Qarabağ Azərbaycan tərkibisi Azərbaycan deməkdir. Bu elə ilkindən aydın idi. Mənim Ermənistanki həmkarlarım bəyənsələr də bəyənməsələr də, bu belədir, Qarabağ Azərbaycandır. Belə deməlidir, çünki faktdan başqa fakt yoxdur, etirafa məcburdur. Özünü real müstəqil dövlətlərin direktoru kimi aparmağa iddia edən bu şəxsin həm də arxa çıxıntısı əsir. Quyruğu demirəm, düz anlamaz. Beləliklə, arxa çıxıntısı əsir və etiraf eləyir bu Daşdəmir müəllim. Məsələ bax bundan, belə iküzlü detallardan ibarətdir. Söhbət ondan gedir ki, Şivabe kimilər, Qərb, ABŞ, Fransa, Avropa İttifaqı parlamenti artıq iç üzünü açıb göstərməkdədir. Nə isə etiraf eləyə bilərlər, amma imkan düşən kimi öz iç üzlərini faş eləyəcəklər. Öz nüfuz agentlərinin tribunasının da ona görə belə rahat danışa bilirlər ki, aparcı tək etibar etdikləri şəxslər də elə onların tayıdır. 44 günlük vətən müharibəsi ərəfəsində bu sözləri deməyə hər adamın dırnaqarası mərdliyi çatmazdı. Təhlükə yoxdur. Sivil mübarizə aparılmaqdadır. Və mən sizə inandırım ki, heç erməni tərəfində də belə bir niyyət yoxdur. Və bugün
bu sivil qarşı durmanı pozan Azərbaycan tərəfidir. Ona görə Şvabiyanın anti-Azərbaycan çıxışını bəyəndiyini deyir bu trapesiya. Baxın, Ukraynanın bir sıra şəhərlərində yaşamaq mümkün deyil ümumiyyətlə. Bombadan, raketdən, idarə olunmaz proseslərdən Ukrayna nəyi var dağılır. Amma Ukrayna təhlükə törətmirmiş. Amma dağıntılar, ölümlər, qaçqınlıqlar ölkəsini Azərbaycana durmadan nümunə göstərən bu adamın bəsirət gözü, fiziki gözü bağlıdır. O, Azərbaycanın yaratdığı təhlükədən danışır gələn qonaqlara. Bütün dünya Azərbaycanda yer kürəsinin gələcəyini, qlobal iqlimi müzakirə eləməyə Bakını seçib. Bu adam isə Şvabinin məntiqinin altına yatır. Çünki hər ikisi yalancıdır. Hər ikisi Ermənistanın maraqlarına işləyir. Mən çox bəyəndim bu müsahibəni, çünki baxın, adam deyir, birinci dəfədir bu baş verir ki, hətta Avropalılar qorxurlar Bakıya gəlməyə, həbsə atıla bilərlər. Ağalarının tüpürdüyünü yalayır bu xanım. O da əla ikili standartçıdır. Məsələn, yadımıza salaq, Azərbaycanda yerli qanunlarla həbs edilən, araşdırmaları davam edən, istənilən tanınmış şəxsi dərhal siyasi məhbus adlandıran bu adam, əsl siyasi məhbuslar haqqında necə həqarətlə, onları azadlıqdan məhrum etmiş dövlətə ləzzətli bir dəstəklə danışır. Və Kemiseva kimdir? Kemiseva Bakıda gəlib neokolonializm, yaxud yeni müstəmləkəçilik haqqında konfransa çıxış edirdi, bir qəhrəman kimi qəbul olunurdu. Onu hətta mən xatırlayıram, bizim mətbuatımız elə günü bugün də Fransa xalqının, Afrika xalqlarının nə bilim, hüquqlarını müdafiəçisi kimi təqdim edir. Onu Fransada türməyə basıblar. Və Azərbaycan Xarici İşlər Naziri dərhal bəyanat verib ki, o siyasi məhbusdur, bəs Fransa insan haqlarına hörmət etmir. Əslində, onu çoxdan türməyə basmalıdırlar. Bax belə. Kemiseva Fransada həbs edildi. Bakıda onunla müsahibə alanda narahatlığımı gizlətməmişdim. Kemiseva, siz çox ciddi bir fəaliyyətlə məşğulsunuz. Qarşınızda da Fransa kimi nüvə silahına malik dövlət var. Rəqibiniz çox güclüdür. Və bilirsiniz ki, onun əli hər yerə çatır. Məsələn, Telegramın sahibini necə axtardılar, necə tapdılar, həbs elədilər, sonra buraxdılar və s. və ilaxır. Həyatınıza nə qədər təhlükə var və nə qədər əminsiz ki, hansısa bir ölkəyə gedərkən yenidən həbs olunmayacaqsınız? C'est une question importante que vous posez et je vais répondre de la manière la plus simple possible. Çox vacib bir məqama toxundunuz. Mən taliyə, Allahın yazdığı taliyə inanıram. Tutduğum yola, missiyama, xalqıma inanıram. Mənim üçün xalqımın suverenliyi, ərazi bütövlüyü, müstəqilliyi hər şeydən vacibdir. Mənim təkcə Fransa yox. Bir neçə ölkəyə girişim qadağandır və dərk edirəm ki, mənim rəqiblərim çox güclüdür. İstər Amerika, istərsə də Fransa hökuməti olsun, bu ölkələr tərəfindən sevilmirəm. Mən transversal olaraq mübarizəmi davam etdirirəm. Yəni, fəaliyyətimdə bir yerdə, ərazi ilə kifayətlənib qalmıram. İmperializmin, neokolonializmin bütün formaları ilə mübarizəmi aparıram. Avropa olsun, yaxın şərq olsun. Mən gizlətmirəm ki, Fələstin tərəfdarıyam. Hesab edirəm ki, mənim vaxtım Allah qərar verəndə çatacaq. Hansı gün və necə öləcəyimi o seçəcək. Mən xalqımın suverenliyi, müxtəlifliyi uğrunda kişi kimi öləcəm. Böyük bir haqq uğrunda vuruşuram. Mənim üçün əsas vacib məqam da budur. Mənim partizan yoldaşlarım məsləhət görürdülər ki, Azərbaycana getməyim. Öz aramızda danışdıq ki, Azərbaycanla tərəfdaşlıq var. Belə ki, səbəb olaraq bunu dedilər ki, Fransaya qarşı bir mübarizədir. Azərbaycan İsrail tərəfdaşıdır. Bayaq dedim ki, mən də bu məsələdə Fələstini dəstəkləyirəm. Amma mən onlara indi verəcəyim cavabı dedim. İstər Afrikada, istərsə də Avropada olsun, mənim mübarizəm neokolonializmin bütün formalarına qarşıdır. Azərbaycana həm də ona görə gəldim ki, Bakı təşəbbüs qrupu çox böyük iş görür və üzərinə böyük öhdəlik götürüb. Qərb neokolonializmə qarşı spesifik iş aparır. Əgər sabah hər hansısa qərar dəyişsə, onlar öz işlərini, mən isə öz işimi davam etdirəcəm.
O hapsedildi Fransa'da. Azerbaycan'a dözümlülüğü mucizesi okuyan ülkede ve Qara Uluz'un Fransa için yarattığı tehlikeni belə şəslə beyan edilen, onun hapsine bu sebepten qahmar çıkan ABŞ qulbəkçəsi, daha doğrusu qulfərəsi, Azerbaycan'ın ərazi bütövlüyünü şübhə altına alan, onu əsil müharibə elan edilen, ağır hərbi cinayetlerde ittiham edildiğine göre həbs edilen Arayik Arutunyan, Arkadi Qukasyan, Bako Sakiyan vs. kimi qatillər hakkında bircə dəfə də olsun Azerbaycan'a dəstək baxımından danışmır. Baxmayaraq ki, o adamlar indi sakit ve təhlükəsiz yerdə, həbsxanada öz aqibətlərini gözləyirlər. İndi gördüyünüz qadın isə Xocalıda öz balasının ruhunu bu dəqiqədə axtarır. İtkin şəhidin anasıyım, qəbirsiz, məzarsız şəhidin. 1992-ci ildə əskər gedib, 1993-cü ilin fevralın 5-i mühasirəyə düşürlər. Biz nə qədər axtardıq, 3 il axtardıq düzəməlli, sonra da ki, indi umudum Sırxəvənddə 4 yerdə kütləvi məzar tapılıb, umudum onadır. Biz azad etdik, bayraq sancdıq, amma mina müharibəsi davam edir. Hələ də kimins əli, kimins ayağı amputasiya edilir. Bu partlayışlarda kimsə öz həyatını itirir. Qara güruhun küçədə qalmışları, plebey siyasətçiləri isə düşmənin əlinə oynamaqdadır. Xarici mediada sifarişli qara yaxmalara qonaq edilən siyasi cırtdanlar Azərbaycanı gözünü salmaqdan ötürü heç nələrini əsirgəmirlər. Mən indi sizə qara güruhun iqtidara gəlmək arzusunun şəklini göstərəcəm. Onlar, bax, gördüyünüz bu adama məktub yazmışdılar. Yalvarırdılar ki, ayaqlarınızın altında öləyək, qurbanınız olaq, bizə hakimiyyət verin, bizi rəhbər qoyun. Yanınızda da bu şriftləri çox görmüşsünüz. Elə mən neçə dəfə göstərmişəm. İndi isə o arzu belə görünür. 31 ildən sonra belə görünür küçə hakimiyyətinin, sülentilərinin, arzularının şəkli. Söhbətimizi yavaş-yavaş yekunlaşdırırıq. Uzun ömürdən danışmaq, kiməsə yaşını eyib saymaq xasiyyətimə yatdır. Həm də ona görə ki, özüm də artıq yaşlıyam. Sadəcə, Azərbaycan tamaşaçılarına bir maraqlı hadisə barədə danışmaq istəyirəm. Xüsusilə ona görə ki, yaşlı adamlar həyatı daha çox sevir. Məsələn, 83 yaşlı Bidenin Almanyaya səfəri zamanı Berlində misilsiz təhlükəsizlik tədbirləri görülmüşdü. Onu qoruyurdular. Və ya İsrailin hərbi əməliyyatlarının gedişi zamanı xəbər yayıldı ki, 85 yaşlı Xamneyi bunkerə köçürülüb. Onu qoruyurdular. Görünür elə məqamlar olur ki, o zamanın ahirət nə də 5 dakında düşünürsən. İndi isə bu dialoga baxaq. Uşaqdan soruşurlar. Böyüyəndə nə olacaqsan? Hey, soruma cavab vermedin. Böyüyəndə nə olacaqsın? Biz büyümüyoruz ki, abla. 12 yaşında falan ölüyoruz. Dəhşətli cavabdır. Adam bundan sonra uzun ömür yaşamağa utanmaq istəyir. Bu baxımdan Bakı həm də dünyanın məsuliyyət paytaxtı olacaq. Yaşamaq adına, yer kürəsinin əbədi fırlanması naminə, körpələrimizin, fidanlarımızın, balıqlarımızın, ağaclarımızın, böcəklərimizin, saysız-hesabsız canlılarımızın adına, onların hamısının, bizim hamımızın ömrü bir yerdə həyat adlanır. Gəlin həyatı qoruyaq. Salamat qalın.